Mən bu aspekana haqqa büyük gəyi, anca bol gən ki gəni gə. Mənəm uşa anca bolu da gəni gə, prosto qoş ki boğaqdım, bu mədə. Xəmə razmər var. İyi gəna sorab sələ, bozordu ki gən qora qoynə gəmə, qatdan ol dizdib, şartı bacar otkəndi ki gən qoynə gəmə, uniyam ulədən oldum. Mənə sifar çıqra zəyəxdi mən gə. Razmərləri bor xaliyam, əgər zəkəs qımaqçı bu sələ, profilləri də. Osman basket metki qoyma yana. Xəmə gəsə Salam. Ben bugün KFC'ye gene geldim. Bittes ki, karıcı, menge bitti kaktel alıp gitsen, iki top kipti. Kellen, gariyle. Doğru mu? Doğru. Ben de Munir abim aldı ki geldim, bana bu tarafın kipri kılıçtı, bu taraf diyorum. Nur halkım kurgile, kana çıralı kılıçtı bana. Mimi. Öpür Ahmet, sizlere hem şöp kemur ocak kılıyla. Atın kipri kılıçtı. İyi toşkenliyle fakat. Ben de Munir abim kipriklerimi kılıçtı, ben kukla gibi kılıçtı. Kaptır rahmet. Bana atletik yapıyorum. Fakat Toşken ile çünkü manzil Toşken farkat.